Hazı Ehl-i Beyt şairidir. Biraz önce kaydettiğim kimi ruhani alimdir. Hazının səhv etmirəmsə 30 kitabı indiyə qədər işıq hızı görüb və onlardan birinin adını bu verilişdə zənnimcə çəksəm bugünlük kifayət eləyər. O kitabın adı belədir. Həzrət Əli Azərbaycanda. Həzrət Əli ilə bağlı olan bütün ziyarətgahlar, bütün xatirə nişanları o kitabda öz əksini tapıb, bu hacının uzun illər çəkdiyi gərgin əməyin, zəhmətin bəhrəsidir. Və biraz öncə qeyd etdiyim kimi, hacı həm də ruhani alim olmaqla yanaşı, həm də Əhl-i Beyt şairidir, öz gözəl şeirləri ilə məclislərimizi həmişə nurlandırıb. Bugünkü mövzumuz Azərbaycan Əhl-i Beyt şairlərinin bayraqdarı, ələmdarı hesab olunan Molla Məhəmməd Füzuli Bağdadıdır. Əhl-i Beyt şairləri və Azərbaycan Əhl-i Beyt şairləri dedikdə Füzuli Rizvanullah əleyhin nurlu siması göz önündə canlanır hazır. Və istəyirəm ki, bu yerdə sizə bir sualla müraciət edeyim. Hacı, siz özünüz Füzuli şinaxsız, Füzuli aşiqlərindən birisiz. Şübhəsiz ki, Füzuliyə sizi məftun eləyən onun Cənab-ı Əmirəl-Möminə olan məhəbbətidir. Və istəyirəm sizə belə bir maraqlı bir sualla müraciət edeyim. Sizcə, hacı, sizcə Füzuli üçün Həzrəti Əli kimdir? Nəyə görə mən bu sualına sizə müraciət edirəm? Çünki bizim bugünkü mövzumuz Əhl-i Beyt şairlərinin şeirində Əmirəl-Möminindir. Və elə ona görə bu sualına sizə müraciət eləmək istəyirəm. Sizcə Füzuli üçün Cənab-ı Əmirəl-Möminin kim idi? Bismillahirrahmanirrahim və bihi nəstəin. Füzuli ona görə dahidir, Füzuli ona görə nəhəydir, Füzuli elə biz Füzulini ona görə sevirik ki, o elə Əhl-i Beyt şairidir. Füzuli Əhl-i Beyti, Füzuli Qur'anı gözəl bilib, Nəhcül Bəlağını mükəmməl bilibdir. Ona görə kamildir Füzuli. Füzuli elə Əhl-i Beytə tapınıb, Əhl-i Beytlə istiqaməti Əhl-i Beytdəndir. Və bu nöqtəyə nəzərdən Füzuliyə biz böyük məhəbbətimiz var ki, Əhl-i Beyt özü deyir ki, Əhl-i Beytin olaraq mən də kiçik məddahi, özünün lap kiçik hesabı. Mədfüdür, şey, mənqəbədür yazdığı mərbil əşar. Yəni, Əhl-i Beytə aid məd, mənqəbədür yazdığı mərbil əşar. Və bu nöqtəyə nəzərdən onun Əhl-i Beytə olan məhəbbəti, imanı, biz bir daha Füzuli bütün həyatı, bütün varlıq aləmini olduğu kimi necə Əmir Əl-Möminlə bağlayır, Ələleyhissalamla bağlayır. Yəni, o bağlamır. Bütün hədislərdən, Qur'an-ı Kerimdən gələn qənaətə görə o Əmir Əl-Möminə tapınır. Necə ki, Qonçə bəğri dəhri bidad ilə əvvəl qan olur, sonra yüz lütfilən könlü açılır, xəndan olur, bu bir qəsidəsi var. Burada özü deyir ki, yüz məşəqqət çəksə kamidil, tapar əncami kar, hər kimin mövlası aləmdə şəhi mərdan olur. Nə qədər deyir, məşəqqət əziyyət çəksə insan, çətinliklərə düşsə, amma işi onun gələr, əncam tapar, düzələr, yaxşı olar, əgər onun mövlası Əmir Əl-Möminin olsa. Tabi fərman edər hökmünə cümlə aləmi, mürtəza hökmünə hər kim tabi fərman olur. Hər kim Ələleyhissalamın hökmünə tabi olsa, bütün aləmi öz hökmünə tabi eləyə bilər. Gör, indi burada necə onun işarələri, gör, bunun necə burada bir incəlikləri vardır. Və peyğəmbərlərdən Füzulun hər beyti bir Hər misrası bəlkə deyərdim bir hədisdir. Məsələn, gör, Nuh onun sənduğinə keçdi tək aparmış pənah, ehtiyat eylər ki, nagah, bir dəxi tufan olur. Bildiyimiz kimi, Həzrət Nuh Peyğəmbərin adı Əbdülqəffar olub. Nuh tufan zamanı, tufanın qorxusundan elə ağlayıb, nalə eləyirmiş ki, Nuh Nuhə sözündəndir, ağlayan, ki, yalvarıb. Ki, gör, Nuh onun sənduğuna, kimin sənduğuna, Həzrət Ələleyhissalamın.
Yani dünyanın su basanda hədisdə belə gəlir çıxıb, Füzulun bunu bizə çatdırmaq istəyir ki, gəmi gəlib, dünya ham su içində olub, bir dənə yer olub quru, o da Necəf, biz ki deyək Necəf, Əl-Əl-İslamı qəbri Necəfdədir, Necəf bir mənasıdır bu ki, quru yer. Nuhə kitab olub ki, bu bir yer var burada, Əmir Əl-Müminin qəbri burada olacaq, qəbri bu. Hələ dünya gələcək ya, belə bir yerdir bura. Bəs bunun xatirinə sən buraya çıxa bilərsən, necat tapa bilərsən. Füzulu onu deyir ki, Nuh onun sənduğuna keçdi də aparmış pənah. Ura pənah apar, daha etufan olmasın, bir də olmasın. Biz bildiyimiz kimi Necəfdə də Əl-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 
ölümünün qəbridir. Yəni, gör, bu hədislər nədir bizə? Çatdırıbdır. O şəhənşah ki, əgər bir murə qılsa iltifat, Əli Aleyhisselam üçün deyir ki, əgər bir dənə qarışıqıya iltifat eləsə, əgər Həzrət Əli Aleyhisselam, mur yüz hökm edər Süleyman üstünə sultan olur. Qarışıqa gələr, Süleymanın üstündə patişahlıq edir. Bu da Quranda Nəmin suresi var. Nəmin suresində Həzrət Süleyman Peyğəmbərinə qarışıqan əhvalatıdır. Nəmin qarışıqa suresidir. Burada belənçinə göstərilir ki, Həzrət Süleyman göylə gəlirmiş, külək onun əmrində olub, Allah Taala küləkə əmr edib, onu tabi olub külək Süleyman Peyğəmbərə, havada götürülmüş var. Qarışqalar da yerdə. Həzrət Süleyman insin də dilini bilib, cinnin də dilini, bütün heyvanların da dilini bilib. Qarışqaların patişahı görüb ki, Həzrət Süleyman göydə gəlir, külək götürür, qoşunlu, hamısı göylə gəlir. Əmr edib qarışqalara ki, girin yuvalarınıza. Girin yuvalarınıza, bu sesi badi səba çatdırıb Süleyman Peyğəmbərin qulağına ki, qarışqanın patişahı əmr verdi ki, girin yuvalarınıza, əmr edib küləki qoyun bizi yerə. Qoyublar yerə, Həzrət Süleymanın qoşun hamı külək qoyublar yerə, əmr edib qarışqaların böyüğünü çağırın. Çağırıblar, qarışqaların öz patişahı var. Çağırın, deyib, sən görürsən, mən gəlirəm, əmr edirsən bütün qoşunumuza ki, girin yuvalarınıza. Beyəm, sən mənə hesab edirsən, mən zalimam, qorxul adamam, zülümkaram. Deyir, yox, qarışqaların böyüğü deyir, yox. Deyir ki, onun səbəbi var, üç dənə səbəbi var. Mən əmr edirəm ki, daxil olun yuvalarınıza. Deyir ki, hansıdır onun səbəbləri? Deyir ki, birinci səbəb budur ki, sən çox cahəcəlalla gəlsən, patişahsan. Cahəcəlalla gəlsən, külək göydə götür qoşunla. Mən bir səbəbi budur ki, qarışqalara dedim ki, biz sadəyik. Allahın ibadəti ilə məşğuldur. Mənim qoşunum sənin cahəcəlalımı görsə, Allahın ibadətinə süst olar. İstəmədim görsün, dedim, gün yuvamsa, biz sadəyik. İkinci mənası budur ki, sən də patişahsan, mən də patişahım. Mən qarışqaların patişahıyam. Sən bütün bizim insin cinnin patişahısan. Yəni, məndən də böyüksən. Qoşunumu yoxlayırdım. Görürüm, birdən biri mənə deyə bir əskərlərimdən ki, ya, girmirəm yuvaya, sənlər böyükü gəlir, ne deyirsin? Görürüm, mənə ağ olan var, o da yoxdur. Üçüncü də o səbəbi budur ki, mən qoşunma əmr edim, girin yuvamıza, sözü göydə götürən Allahın əmridir, Allahın iradəsidir, Allahın qudrətidir. Birdən Allah öz qərarını dəyişsə göydə, birdən ki, söz yerə gəlir, söz qoşunumuz tökülsə yerə, biz hamımız məhvələr gəlir. Bu səbəbə, bunun cavabı verəndə qarışqaya Həzrət Süleymanın xoşuna gəldi. Dedi, sən çox ağıllısan, xoşum gəldi səndən, əlini uzatı, gəl mənə yaxın, mehriban ol mənə. Təfsirlərdə yazıblar, bunu Nəmin surəsində. Qarışqa Həzrət Süleymanın barmağından belə gəlir oğcuna. Hələ, burada söhbət çoxdur, bir dən bunu demək istəyirəm, gəlir oğcuna. Burada qarışqa Süleymana sual verir, deyir ki, səhərdən neçin dənə mənə sual vermişsən, mən də istəyirəm sənə sual verim. Ki, onlar deyir, buyur. Deyir ki, mənə də sənə sualım var. Deyir, mənə görüm, sənin adın Süleyman, atoğun adı Davuddur. Həzrət Süleyman Peyğəmbər Davudun oğlu olaxı. Nə üçün sənin atoğun adı Davud? Sənin adın Süleyman, Süleyman sözünün hərifləri çoxdur. Davudda 5 dənə var, misalçı Süleymanda 7 dənə. Nə üçün? Həzrət Süleyman deyir ki, bilmirəm. O boyda qarışqanın sualının müqabilində qalır. Deyir, bilmirəm bunu. Deyir, yaxşı. Sən atom böyüdür, yoxsa sən böyüksən. Deyir, hər bir kim ata böyük olardı. Deyir ki, bir dənə sualım budur ki, bu külək sənin əmrindədir. Allah əmr edib küləyi qaldır, qoy, apar. Nə üçün külək sənin əmrindədir? Deyir, onu da bilmirəm. Üçüncü sualım budur. Sən də patişahsan, mən də patişaham. Sənin də təxtin var, mənim də təxtim var. Sənin təxtin böyüdür, yoxsa mənim. Həzrət Süleyman Peyğəmbər fikirləşib ki, bu boydadır, təxtin olsun, bu boydadır. Mənim təxtim. Daha cavab versin, deyir, bəlkə.
deyib ki, mənim taxtım böyüdür. Cavablar ki, cavab verə bilməyib. Həzrət Süleyman soruşur bundan ki, bəlkə sən mənə izah edəsən bu sualların cavabını. Qarışqa deyib ki, sən atanın adın əsl adını bilmirsən. Sən atanın adı Davuddur. Əsl adı Davuddindir. Uzun olduğuna görə ad. Qısa olaraq cəmaat onu Davud çağırır. Əsl adı Davuddindir. İkinci də budur ki, külək sizin əmrinizdədir. Onun mənası budur ki, külək sizin əmrinizdədir. Bu Allahın rəy qudretidir. Allah bunun mənası budur. Yəni sənin bu padşahlığın, bu peyğəmbərliyin, bu böyüyün bir dənə küləkə bənddir. Bir dənə bağlı sabah əsrə gedəcəyəm. Qaldı bu taxt məsələsinə. Əlbəttə ki, sənin taxtın böyüdür. Amma indi hal-hazırda mənim taxtım sənin taxtımdan böyüdür. Onun taxtı olur Süleyman. Yəni mən bunu deməkdə bu rəcənə danışdım. Nə üçün? Füzulunun beytinə görə. Gör, Füzulu nə deyir? Deyir ki, o şəhənşah ki, əgər bir murə qılsa iltifat, mur hökm eylər Süleyman üstünə sultan. Deyir ki, Füzulu ki, əhsən, mur qarışqıdır. Füzulu deyir ki, yaxşı bu qarışqı ki, bunların cavablarını deyir ha. Qarışqı bunları hardan bilir? Füzulu deyir ki, Əleyhissalam qarışqıya bunları, Əlinin nuri. Əli hər peyğəmbərin vaxtında olub, hər bir dövrdə olub, Allahın nuri. Onun nuri qarışqıya iltifat edib ki, bu sualları verərsən padişahımıza. Əleyhissalamın sayəsindən bilir, yoxsa qarışqı onları hardan bilərdi Füzulunun nəhəliyinə bakılar. Ya Rabbana, Ya Rabbana, Ya Rabbana, Ya Rabbana, salli ala, Ya Rabbana, salli ala, Taha al-Nabi wa alihi, Ya Rabbana, salli ala, Taha al-Nabi wa alihi. İnşallah bu ustadın qəbrini ziyarət edəmiş, mənə də qismət olub Kərbəlada. O qəbri, mübarək qəbrini ziyarət eləmişəm. Kərbəla, ey Füzuli, məskənim üçün Kərbəladır şehrimin hər örməti, hər yerdə vardır. Xəlq onun müştağıdır. Nə qızıldır, nə gümüş, nə ləl-i mirvarıdır. Sadə torpağıdırsa, lakin Kərbəla torpağıdır. Kərbəlada yatan hər halda ikən, torpağa dönsə də düşməz də yerdən. Torpağın götürüb tesbih edərlər, türbət. Keçər şərafət ilə bilbilənlərdən. Torpağın da qiyməti var ki, torpağa dönsə. Bəli, Füzuli İmam Hüseyin aşıq olub. Hədiqət-i Süəda, Xoşbəxtlər Bağası əsərində müqəddiməsində bir şey oxudum mən. İmam Hüseyin Əleyhisselamın adı gəldi. O İmam Hüseyin Əleyhisselamın qapısının nökəri olub Füzuli. Heç padişahlığı, heç bir sarayı qabul eləməyib. Hətta tarixdə var ki, Şah İsmail Xətai şiə hökumdarı olub. Qoy, bunu da qeyd edəyə gələ. Füzuli üç dildə yazıb. Ərəb, Fars, Azərbaycan dilində. Bu azadlığı ona Şah İsmail Xətai verib. Çünki hökumdar Şah İsmail olub. Özü də istəyib ki, Füzuli sarayında olsun. Onu çağırtırıb, Füzuli getməyib onun sarayına. Füzuli getməyib. Hətta belə bir diyaloglar olub ki, Həbibi olub böyük şair bu dövrdə. Həbibi Şah İsmail Xətainin Məlikü Şüərası olub. Deyib, Füzuli üçün xəbər göndərdi. Dedik, göndərdik. Mən özüm oxumuşam bunu. Deyib ki, bəs nə cavab gəlib? Deyib, Həbibi qalxıb, deyib ki, Füzuli gəlmir. Şah sahada demək olmaz, birdən-birə gəlmişsən, çağırtdırmışsan, gəlmir. Bəs nə üçün gəlməyib Şah İsmail? Deyib ki, Füzuli deyib ki, ondan da bir artıq şah var, əfzər şah var. O şaha mən xidmət edirəm ki, Şah İsmail başa düşmək əvvəl nə deyib, qalxıb, ya kimdir o şah? Həbibi deyib ki, sənin cəddin İmam Hüseyndir. İmam Hüseyni deyir ki, səndən də əyləşib yerə, əyləşib yerə deyib ki, əhsən olsun, o qiymət verib Füzuliyə. Yəni, həqiqətən də əhli iman olublar bunlar. Onların biz ələ, mən Füzulunun şehrindən sonra öz şehrimi, bu bizim şehrimiz sevgimizdir, istəyimizdir, oxuyaram bir dənə. Elmi ürfani edən aləmə zahir əlidir. Müshəfi həqdə olan əvvəl o axir əlidir. Quranda huvəl əvvəl vəl axir və zahir vəl batın var, oradan gəlir, bəli.
ne kadar ayeler el-haq onun hakkında gelip, sure-i dehrin özü ayeyi tethir elidir. Onun hakkında Xuda söyledi, ekmeltü lekum. Xaliqin məqsedidir, mektebi tefsir elidir. Qalemi qudret ilə verdi Xuda ziynetuna, Tanrının nurudur, elbette ki bahir elidir. Ne kadar möcüzesi dəhrə saadet getirib. Her yerde her an rahmete hazır elidir. En çetin meseleni həll eləyib sadə asan, müşkülü həll eləyən alim-i qadir əlidir. Her dəfə nəsr-i minallah oxuyub xəlqinə həm, iş görən ümmət üçün Allaha xatir əlidir. Qələmi ilə əsər icad eləyib töhbə verən Nəhcül Bəlağə divan-ı əmir əlisən. Qələmi ilə əsər icad eləyib töhbə verən, bil ki, tövhid deyilən məktəbə nasir əlidir. Namaz üstündə durub xaliq ilə eylə niyaz, namaza varid olan vacibi tekbir əlidir. Xaliqin min adı var, dildə müdam zikr olunur. Allahın min adı var da. Seyyid Əzim deyir ki, min bir adının hər biri bir aşığa monis. İndi fikir ver. Xaliqin min adı var. Dildə müdam zikr olunur. Desə bir kez ki, əgər olmalı min bir əlidir. Bir adı da əlidir da. Soltana etmə məzəmmət, açıq aşkar o bilir. Allaha aid olan, gizli qalan sir əlidir.